fevral ayının ortası da buraxıla bilər, axırı da buraxıla bilər. Nə bilim, bəzi bölgələrdə mart ayı da buraxıla bilər. Qərb zonasında fevral ayı normaldır. Fevral mı? Məsəl üçün, Kürün qırağında ilk çiçək tozu gəlir Qarağaçdan. O da fevral ayının harısa, səhv eləmirəmsə 10-15 arası gəlir. O çiçək tozu gəlirsə də, arıçı bir də, indi bir gün Allah şükür, hava haqqında proqnozlar var, harasa bir 70-80% düz çıxır. Arıçı baxmalıdır, sərt soyuqlar gəlmirsə də açıq buraxır. Yox, məsələn, buraxan kimi ana arı dərhal yüksək sürətdə yumurta qoymaya başlayır. Onu da arısı hesablamalıdır ki, o balalar gəlib o sərt soyuğa düşməsin. Zülmənim, qəşəng izahat verirsiniz. Bir dənə əlavə edeyim qədər. Deməli, bu damlamanı, məsələn, deyirsiniz, 6 ramka, 7 ramka arını 5 ramka, 4 ramka salmaq. Bircə dənə şeyi nəzərə almaq lazımdır ki, sezonun hansı vaxtında, məsəl üçün, bunu sentyabrda eləmək olar, oktyabrda eləmək olar, noyabrda eləmək olar, hamısında dəyişir vaxtlar. Sentyabrda, oktyabr nəvələri isti havalarda, hansı ki, arıya şərbət vermək mümkündür. Həmin vaxtda damlama eləyib, orada balalı ramkalar çıxandan sonra yemək verib ehtiyatı düzəltmək lazımdır. Amma oktyabrda, noyabrda şirəni götürməyəcəkdir. Ona görə izolyatora salandan sonra mütləq ballı ramkalar, zaten orada çox bal işlətməyəcək. Yəni, izolyatorda olanda, belə deyək, 4 ramkalıq, 5 ramkalıq bir arı, 1 ramka balla yaza çıxacaqdır. Yəni, heç kimsə fikirləşməsin ki, bu ac qalacaq, bu arılar da daranandan sonra burada yeri boş qalacaq. Yəni, ona ehtiyac yoxdur fikirləşməyə. Onun o başında qalan nazik bal kütləsi varmı? İzolyatorda olan ananın yaza çıxmaqına kifayət qədər bəs eləyir. Yəni, o barədə narahatçılığa ehtiyac yoxdur. Nüfuzul müəllim dediyi ən gözəl variantdır. 4 ramkaya, 5 ramkaya salıb, sağ solunu bağlaya və yaxud bir qırağa çıxarkına. Onun içindən o, yenə deyirəm, başında biraz belə zolaq olur, ayaq üstə qurd olur. Hamı fikirləşir ki, bunu mən izolyatora saldım. Buradan bu balalar daranandan sonra bura boş qalacaq, bunun qış ehtiyatı. Sadəcə olaraq çalışıb izolyatora salanda ballı ramkanı ana izolyatorunun yanına bir tərəfinə zada heç olmasa tam dolu ballı ramka qoymaq lazımdır ki, kluba yığılanda onun üstündə nəzarət etməsin. Ananın dövründən ana ilə bir yerdə klubun axırına qədər. O yüzden yenə deyirəm, izolyatora salınanda, indi mən özüm salmışam, görürəm, arı demək olar ki, qabaq hissədən tərpənmir. Yəni, yemək yemir. Bir ayda paçtı salmışam, görürəm ki, yemək yemir, dayanıqdır. Xəyal, izolyatora salınmış ana arı izolyatora salınmış ailədə mən yem vermənin, yəni əleyhinəyəm, yəni özüm barədə. Verilməsə yaxşıdır. Verilməsə yaxşıdır, nəyə görə? Arıçı işini elə tutmalıdır ki, əvvəlcədən bunun içində depolanmış ramkaları olsun. Yəni, məsələ nədir? Biz payızda, avqust ayında balı süzdük. Balı süzəndən sonra həmin o, deyək, qoca arılarla yemləməmizi eləyib bitirməliyik ki, orada qoyulan təzə nəsil o yaza gedən nəsildir. Biz təzədən ona bir də emal elətdirəndə avtomatik onun ömrünü... Ömür bizə lazımdır ki, işləməsin. Ana izolyatora girəndən sonra o arılar işləməsin. İzolyatora qədər nə edirsən elə, amma izolyatora girdisə də elə prosto vaxtında ramkaları depolatdırmaq lazımdır. Bir məsələ də var, sürməlim, onu da qeyd edəyək. Mən belə başa düşürəm ki, bizə məcburi qış izolyatoru lazım olacaq. Çünki havalar elə keçir ki, arı pusat yumurtadadır. Bugünkü günü bizə lazımdır izolyator. Bu günləri 2 ramkada, bir hardasa da qapıda bir 15 dənə arını izolyatora salmışam. Bircə dənəsində 1 ramkada bala yetişdirmə vardı, bir dənəsində. Hətta o İtalyanlarda 3 ramkada bala yetişdirmə vardı. Yəni, mümkün deyil ki, bunu sən neynəsən də, deyək ki, hər şey yaxşıdır. Havada yaxşı keçir, balanın soyuqlaması yox, yem də polnudur. Amma gənə yetişdirmə, orada vardır. Ondan sonra, indi bu dəqiqə hal-hazırda keçən ki, gördük ki, troplapsda, yəni, əgər bala yetişdirmə varsa, troplapsda qaçılmazdır. Ona görə də... Bir sözlə, izolyator, qış, yaz fərqi yox, arıçının can rahatçılığıdır. Yəni, bunu bilin. Problemlərinizin həllidir. Yəni, bunu bilmək lazımdır. Ananın yaşının fərqi, indi dediniz ki, bancda bir
yaşlı olmalıdır. Bəs bu qəfəsdə salanda necə? Yaxşı. Xımar izolyatorunda, xımar izolyatorunda yaz damlamasında balaca qəfəslərdə problemlər çox yaranırdı. Kiçik qəfəslərdə problem həddindən artıq yaranırdı. Amma xımar izolyatorunda 1 illik, 2 illik, 3 illik analar heç bir problem yoxdur. Ümumiyyətcə məsləhət görərdim ki, arıçılarımızdan çalışın maksimum arıxananızda 2 illik analar olsun. 3-cü ilə keçməyinə qoymayın. Ona görə də bayaq Füzuli müəllimin səhvləmişsə deyəm, hər bir arıçının əgər 10 yeşik arın varsa, ən azı 5 dənə nukleisim olmalıdır. Yəni bunlar bilirsiniz nətərdir. Heç kim fikirləşməsin ki, ona maddi cəhətdən pul çatdırmaq. Qardaş, alırsan, bir dəfə pul verirsən, nukleisi aldın gətir. Nukleisin biri 20 manatdır, 15 manatdır. Birinci ananı yetişdir, arıcı sonunda qardaş, müştəri var, sat günan. Birinci ananı satdın eləmə, bütün rasxodunu çıxdı. İkinci ana, üçüncü ana, dördüncü ana özümə qalır da, qardaş, burada rasxod. Xəlman, heç onu almağa da ehtiyac yoxdur. Bu dəqiqə Allah şükür, penoplast da var, nə bilim, yəni, hər bir şərait var. Hamının evində bir drel var, bir şurup var. Düzəlt onu, ramkalar da, yarım ramkalar da satışda var. Düzəlt bir il əziyyət çək, düzəlt öz arıxananda öz arı. Məsəl üçün, arıçılar var ki, saf ana axtarırlar. Sən bunu qarış, satışını eləmsən. Bu, deyək ki, bir ildə lap ən çox yetişdirsən, 50 dənə, 30 dənə anarı yetişdirsən. Saf anaya nə ehtiyac var? Deyək ki, Respublikada tanıdığın arıçılardan hərəsindən deyək 2 dənə, 1 dənə alırsan, bir 6 dənə arı alırsan, yoxluyursan, bir il yoxluyursan, hansıdır yaxşı nəticə verdi, onu sən qeyd edirsən, o birisi il ondan istifadə. Hər il təzə qan gəlir arıxanaya. Onu belə almasa belə, öz arıxanasında seleksiya eləmək mümkündür. Deyək, təzə qan kimi də belə, seleksiya mümkündür. təzə qan kimi qıraqdan alsın, gətirsin, bir dənə, 3 dənə al, 6 dənə alın, 3 dənə al. Ümumiyyətcə, mən həmişə məsləhət görürəm, Süleyman. Deyirəm, arıxanaya kənardan mütləq ana alın. 2 dənə, 3 dənə, 4 dənə, qohumluq əlaqəsi itsin, qoyun maylanmada qohumluq əlaqələri itsin. O fərq eləyir, böyük fərq eləyir. Ha, onu... Siz dediniz ki, orada balalı çərçivələrdə yem ehtiyatı az ola bilər. O balalar çıxdıqdan sonra yem ehtiyatından olan çərçivələrin yer dəyişmə eləmək olar mı, yoxsa? Yer dəyişməni nə formada eləmək olar? Yəni, həmən yer... Bir tərəfini dəyişin, 2 tərəfi də dəyişməyin. Arının, bilirsiniz, klubunun yığılma qaydasını pozursunuz onda. Daha yaxşı olar ki, elə planlaşdırasınız, nəzarət eləyəsiniz. Yeşiyin ramkanın qabağında bir belə hissədə yumurta olur, qalan yeri ballı olur ha. O ramkaların arasında klub lazım olan yığılan yerdə eləmək lazımdır ki, heç o bir belə yer çıxsın, boş qalsın. Yenə deyirəm, ana izolyatorda olanda raskod olmur. Qış raskodu demək olar ki, tam 5%-ə düşür. 5%-ə düşür, qardaş. Və Füzuli müəllim bayaqlar dedi, bütün genel sistem parazitlərdən canımız qurtarır. Yenə damlamadan bir 20 gün sonra bir dəfə dərmanlama eləyin, bəs eləyir. Bir dəfə dərmanlama bəsdir. Və burada əlavə nəyə qazanırsınız? Ana istirahət eləyir. Fevralda ananı açır buraxırsan, inan dəhşət bir şey olur. Süper yumurta var. Yəni, süper. Çıxası ramka orada, çıxası ramka nədir? Tam boş ramka olur da. Bir dəfə onsuz da bizdə elədir ki, nə qədər böyük şaxtalar düşsün, nə olsun, nə qədər suya olsun, arada bir 5 gün, 3 gün iqlimimizə görə, bu qərb bölgəsində 5 gün, 3 gün arada bir isti hava olur. O isti havadan günün isti vaxtında istifadə edib, bir dənə aralıq ehmallı baxırsan, əgər arıdır, baxırsan boş ramkanın, tam boş ramkanın üstündədir, onu gənə heç olmasa, heç onu deyək ki, imkanın yoxdur, heç baxsan ki, çırpsam, arı da tökülər qalxmaya bilər. Elə götürüb yox, yavaşcana götürüb, böğrünə qoy, o balını tələ qabağa. İmkan da olsa, yəni hava da, bax, bugünkü kimi hava olsa, çırp götür, nə problem var, gənə arı aktivdir. Füzuli müəllim, bir dənə şey deyim, yəqin ki, YouTube kanalına yerləşdiriləcəkdir bizim çəkilişimiz. Elə buradan ən gözəl şanslı deməyim. Bizim burada ən ciddi problemlərdən biri də buraya gənc arıçıları cəlb eləməkdir. Bu gənc arıçılara səslənirəm ki, bu YouTube-da da qulaq asanda baxsınlar. Qardaş, gəlin, burada problem yoxdur. Axşam vaxtı heç kimin işinə mane olmayan bir vaxtda yığışırıq. Eyni adamlar gəlir, hər dəfə eyni adamları görürük, öz müzakirələrimizi eləyirik.
buraya cəlb eləmək lazımdır gənc arıçıları. Hər ayın ortası, qış vaxtlarda, arının işi qurtaran vaxtı, sentyabrdan başlayırıq, düz mart ayına qədər. Hər ayın ortası yığıncaq təşkil edirik qərb zonasında. Şəmkir rayonuna salınır, sağ olsun Zirəddin müəllim əziyyət çəkir, bütün işləri həll edir. Yəni, bunu nəzərə alsınlar. Bu şans bir də olmayacaqdır. Nə qədər ki, biz bunu yaradırıq, bu şansları yaradırıq, gəlsinlər, bəhrələnsinlər, istifadə eləsinlər. Biraz, yenə deyirəm, yekəxanalıq çıxmasın. Burada Füzuli müəllim, İlqar müəllim, bəzi arıçılarımız var, güclü arıçılar. Onların ehtiyacı yoxdur belə şeylərə ki, nəsə örgənsin, eləsin. Amma örgətməyə gəliblər. Qardaş, gəlin örgənin, cavan arıçılara aiddir. Bax, bütün ətrafınızda olan arıçılara bildirin, qoy gəlsinlər. Yəni, burada elə bir çətin bir şey yoxdur. Gəlib, deyəm ki, buradan Bakıya getmirsən, uzaq bir yerə getmirsən, raskod eləmirsən, əlavə xərc çəkmirsən. Yaxın yerlərdir, qərb zonası. Ən uzağı maksimum 35 kilometrdir. Vüqar müəllim gəlib Goranboydan gəlir, Qızılhacılıdan gəlirlər, qardaş. Bizim arıçılarımız Şəmkir, Toz, buradan bura 10-15 kilometrdən gəlmirlər. Yəni, bunu yığmaqdır, bu mütləq yığmaq lazımdır. Bura salon dolu olmalıdır burada, gəlib bəhrələnsinlər. Vüqar müəllim, bağışlı rəvad edirik. Bu gənc arıçıların gəlməkdə məqsədi fikri nədir? Bax, belə 7 müddətdən o dayıoğlu almış var. Gənc arıçılar. Deyirəm, gedək, deyir ki, utanıram, burada sual verir. Mən bilgim yoxdur. Bax, belə şeylərdə... Zaten bilgi toplamağa gəlir topluma. Beyirsin nə işə utanır? Onsuz da bura bilgi toplamağa gəlir. Öyrənməyə gəlsin. Bura öyrənməyə gəlir. Nə işə utanır sual verməyə? Nə öyrənirsin sualını verir, qardaş. Valla, mən 2021-ci ildə... Heç bir sual verməsə belə, hər dəfə gəlib burada oturub dinləsə nəsə götürəcək. Nəsə öyrənəcək, hər dəfə yanında bir şey öyrənəcək. Çox sağ olun ki, Vüqar müəllimlə həm o dayıoğlu gənc arıçıya kitab verdi, tövsiyə verdi, məsləhət də verdi, həm də ki, həvəsə gəldi. O adam gəldi, burada nəsə götürdü. Bu, belə cavanları cəlb eləmək məqsəddə fikir o irəli gəlsin ki, sualdan yayılmaq üçün demir. Yəni, bilgi toplamaq üçün çəkinirlər, fikirləşirlər ki, mən gedərəm orada sual verərlər, nəsə utanaram, çəkinərəm, kimin yanında pis olaram. Belə şeylər burada açıqlama verin. Mən 2021-də narəyə başlamışam, buradakı bəzi yoldaşlarım üzrəsində hər kəsdən mən bunu yararlanmışam. Sizdən də, Füzuli müəllimdən də, Qocaoğlu'dan da, hər bir kəsdə yararlanmışam, öyrənmişəm. Buna görə də çalışın, xahiş edirəm, yəni elə bir izahat verin ki, gənc arıçılar gəlməyə meyil. Arıçılarımız bilməlidirlər ki, nə heç kim onlara arı saxlayıb bal verəsidir, nə heç kim onlara maddi cəhətdən dəstək verəsidir. Yəni, bu arıçının öz konkret olaraq büdcəsi, öz işi, öz qabiliyyəti, öz fəsarəti nə olsa odur. Ona görə də çalışıb bu yığıncaqlardan istifadə eləməlidirlər. Bu yığıncaqları boş buraxmasınlar, qardaş. Heç nə örgənə bilməsən belə burada, bir arıçının, bilən arıçıların telefon nömrəsini götürəcəksən, bir təntiyəndə, çətinə düşəndə bir zəng vuracaqsan ki, ay qardaş, mənim başıma bir iş gəlib, belədir, mən neyniyim? Ən azından onu eləyə biləcəksən. Yəni, ona görə çalışın, gəlin. Bütün arıçılara deyiləm, gəlsinlər. Bir dənə sonda əsas məsələ qalıbdır, onu da deyim, İlqar müəllimin vaxtına giririk. Deməli, Allahın köməkliyindən gəldik yaza, ana arı buraxılmalıdır. Deməli, ana arının qəfəsinin qapısı açılır, hövsələsiz eləmək lazımdır. Bir gün qoy qalsın, ana arı çıxsın, onu deyək, gələmirsən 2 gündə qal. Ana arı özü çıxsın, orada qəfəsi tərk eləyəndən sonra qəfəs buradan götürüldü, deyək, 3 ramkada da belə arı qalıbdır. Bunu nə eləmək lazımdır? Əsas arıçının qoruyacağı bala bu vaxtdır. Bunun üzərinə əgər 3 ramkadadırsa da birinci arının üstü isti olmalıdır. Bunun üzərinə bir falqazol və yaxud da ki, deyək, falqazol da qalın falqazol yox, ən naziklər var. 0,5 deyil, 2,5 nədir belə? Hə, ondan ən naziyindən beləcənə salınır, deməli, ramkalar qoyulubdur, deyək belə. Buradan belə salınır, çox əyağa qədər də aparmağa heç ehtiyac yoxdur. Bu, belə salınır, pükələnir arı. Yanından penoplastlar qoyulur, üstü
üstünü də indi örtüyüdür, döşəkçəsi, nəyə varsa da, o da örtülür. Bu nəyə görədir? Çünki onsuz da burada nüfuz o qədər də böyükdür. Ana arı da bu qəfəsdən buraxılan kimi o qədər güclü, sürətli yumurta səpir. Burada o itən istiliyin qarşısını almaq lazımdır ki, bala burada yetişdirmədə hansı axsama olmasın. Bax, əsas onu nəzərə almaq lazım. Yazda nə qədər bacarırsınız, istiliyi qoruyub saxlamaq lazımdır. Bəs onu küpləşdirəndə alt hissəsindən hava axını təmin etmək lazımdır ki, bax, bu hava axını təmin olunsun. Yox, altı aparmırsan onu. Bax, buradan saldın bura qədər. Belə. Belə. Saldın, o itən istiliyin yuxarı qalxır. İtən istiliyin qarşısını almaq üçündür. Yəni, ta bunun altına da bükələməyə ehtiyac yoxdur. Böğrünə də qoydun istiliyini, su. Uzun qarın bir də əlavə edeyim üzrüsə. O da ki, dediniz ki, aslında o alt havalanmada, o kənar olmada adli 7 santim. Onunla biz əlavə edə bilərəm. Mən belə bir şey eləmişəm. 29'lukta mən 23'e elədim. Yəni 29'luk badan yenişiyə 23 ramkalar. Nə problem var ki? Prosto orada ramkaların hamısı alt eyni boyda olmalıdır. Ya biri yekə, biri balaca oldu, avtomatik orada dalaq toxuma başlayacaq. Yəni bu yaza qədər davam edir, bu qış sezonu. Yəni o problem deyil, istədiyiniz aşağıda boşluqdur da, hava yastıqdır. Onu, ya onu, bizdə məsəl üçün yeşiklərin hamısı kəməri var altdan. Onu avtomatik yaranır. Sizdə 29'luq varsa da şərt deyil ki, ora altı çıxan olsun və yaxud da əsas odur ki, indi sizi qane edirsə də o altda hava boşluğu varsa bəs edir. Yox, yəni mən qadam da var, demişdim. Mən prosto korpusa bu vəziyyətim əlaqədə orada səhətlə birə korpusa işləyə bilmirəm. Korpusanın yəni əlaqəm kəsilibdir. Sadəcə orada bu işləyəndə elə bir şey 30 var qadana 23 yığıram ki, orada yəni o istədiyiniz nədir? Orada şərt odur ki, mərtəbə olsun, altda kəmər olsun. Siz orada hava aşağıda bir bufer zona yaradırsınız. Onu ya 29'a qoydunuz, yaratdınız, və yaxud da altda kəmər oldu, və yaxud da altda bir 14'lük mərtəbə tulladınız. Əsas məqsəd odur ki, altda hava yəni orada bufer zona yaransın. Onun fərqi yoxdur. Bir də elə bir ki, belə bir şey mənim rastıma gəldi. Yenişdə o hansı ki, arıların giriş-çıxış yuvasında pola yaxındır. Orada bir müddət baxdım ki, arıda işlək yoxdur. Belə Qurdalyanda gördüm ki, orada arıların ölənlərini arılar çıxartmaq istəyib, ağız bağlanır. Həmən yeri bağladım da mən poldan 2 sant yuxarıdan təzədən giriş-çıxış yuvası düzəltdim ki, məsələn, orada gəlib qalan ölən arılar, hansı ki, həyat itirmiş arılar, dayandırmasın, giriş-çıxışı dayandırmasın. Onun yerini təzədən yuxarıdan 2 sant yuxarıdan hava yeri açdım ki, giriş-çıxış yuvası ki, oradan mütəmadi istifadə eləsinlər. Yaxşı, altda ölü arılar var, ölü arıları çıxartmaq üçün haradan çıxardacaq? Həmən yerdən çıxarda bilirlər. Yəni o adətən Rusiya tərəfdə onu məsəl üçün altda giriş-çıxış bacası bağlanır qış ayında. Arılar ölür soyuqdan, yəni onu təmizləməyə görə giriş-çıxış bacası orada problem yaranır. Onu siz elədiyiniz variant indi bilmirəm nəyə görə o qədər ölü yığılıb, orada bağlanıb başım çıxmır. Kütləvi oldu. Eğer bir dənə, 2 dənə olur ki, qış sezonunda baskına görə giriş-çıxışını 1 ay, 2 ay qədər düzəldirsən ki, orada yəni işlə yoxsa basılmaz. İçəridə olur bir dənə. Yuxarıdan elə dairəvi ağızlıq var da. İndi bizdə məsəl üçün 2 mərtəbədə, indi mən sizin fikrinizi anlamadım. 2 mərtəbədə deyək, qışlamaya yollayanda aşağını daraldırıq, bir dənə arı girəsi yer qoyuruq. Birinci mərtəbədən yuxarıda bir dairəvi ağızlıq var. Onu açırıq ki, arı oradan işləsin. Yuxarı əgər açılsa, düz o deyək ki, ramkanın bu nahiyəsində olan ağızlıq açılsa, içərinin istiliyi, rütubəti çıxır. Yəni buradan deyək ki, tən ortada klubu formalaşdırmışıq. Ramkanın burasındadır da bu dairəvi ağızlıq. Düzdürmü? Mərtəbədə, 2 mərtəbədə deyil. Burada bunu açmırıq da, bu aşağıdakini açırıq. Dairəvi ağızlığı. Birinci mərtəbədəki. İndi siz orada aşağıda indi bilmirəm nə qədər yayın bir arı çıxası qoyursunuz, o da arı çıxardanmayıb giriş-çıxış var. Biraz genəlsəz o nə problem var ki, onu yuxarıdan da bir deşik açanda havadan özünüz əziyyət verirsiniz. Təşəkkür edirəm. İlqar müəllim.
Hörmətli həmkarlar, ikinci mövzumuz qara çərçivələrin ara ailəsinə mənfi təsiri barədədir. Bu barədə bizə bugün İlqar Rəhimov bəy məlumat verəcək. Buyurun İlqar müəllim. Təşəkkür edirəm. Yoldaşlar, yenə hər birinizi salamlayıram. Xoş görüşmüşük, xoş gördük. Mən qısaca 5 dəqiqəlik bir çıxışım var. Çox vaxtınızı almayacağım. Həm də bu mövzu, toxunduğum mövzu arıçılığın əlifbasına aiddir. Nətər deyirlər, o arıçılığın ibtidai sinifinə aiddir. Ramkalar, sizin də hamınız bilirsiniz ki, ramkalar zaman-zaman ramkalar başlayır, qaralmağa başlayır ramkalar. Əsasən təzə başlayan arıçılar üçün daha maraqlı olar. Ramkalar niyə qaralır? Yəni ramkanın qaralmasının səbəbi nədir? Axı biz bunu ora ağ vəziyyətdə vermişdik. Təməl pətək vermişdik. Aron toxumuşdaq olmuşdu. Nəsil çıxdıqca, oradan balalar doğulduqca ramkalar qaralmağa doğru gedir. Ramka niyə qaralır? Arı inkişaf mərhələsində yetkin yumurtadan inkişaf mərhələsinə qədər 5 dəfə köynək dəyişir. Baxın, 5 dəfə köynək dəyişir. Hər köynək dəyişəndə, hər köynək bu üsküklərin divarında qalır. Baxın, qalır o üsküklərin divarında qalır. Yəni, qaralığanın əsas səbəblərinin biri həmin arının dəyişdiyi köynəklərdir. Yəni, yenə təkrar edilən 5 dəfə arı köynək dəyişir. Bu köynəklər, onu bir hesablayın da. Misal üçün, 21 günə 5 köynək burada qalır. 42 günə 10 dənə köynək qalır. Belə deyək də, 4 nəsil çıxanda bu nə qədər eləyir? 21, 42, 42, 84 günə 4 nəsil çıxanda orada bu üsküklərin divarında 20 dənə köynək qalmış olur. Arının köynəyi qalmış olur. Və bu da üsküklərin divarının həcmini nə edir? Daraldır. Həmin o dar üsküklərdən, şan qoluqçularından çıxan arılar yəni öz ölçülərini də itirir. Yəni onun bədən ölçüləri də itirir. Onun bədən ölçülərinin itməsi onun belə deyək, daxili orqanlarının da kiçik olmasına, xırda olmasına səbəb olur. Bu köynək məsələsindən əlavə baxın, arıçılar hamınız malumda biz o yeşiyə nə veririk? Müxtəlif xəstəliklərdə. Bunun nozeması var, bunun askosferozu var, varratozu var və s. və ilaxır. Nələr veririk ora? Ora biz nələr veririk? Bütün verdiyimiz istər antibiotiklər olsun, istər kimyəvi tərkibli maddələr olsun, istər üzvü turşular olsun və s. və ilaxır, hamısı umuma olur. Yəni, absorpsiya deyilən bir proses var. Absorpsiya var. Orada bir hərf var. Absorpsiya var. Adsorpsiya. Absorpsiya o sorulmadır. Bir maddənin başqa maddə tərəfindən sorulması prosesinə deyirlər. Bax, eynən o absorpsiya prosesi bax burada gedir. Qaralmış şanlar infeksiya mənbəyidir. Bütün xəstəliklər, baxın, bütün bakteriyalar, bütün viruslar, mikrob mənbəyi daşıyan həmin qara ramkalardır. Bir arıçı sağlam arı saxlamaq istəyirsə, hər il yuva ramkalarını çıxartmalıdır oradan. Hər il yuva ramkaları oradan çıxarılmalıdır. Təbii ki, biz oradan çıxartdığımız o yuva ramkalarında biz tullamırıq ki, onun mum ehtiyatı üçün biz əridirik. Növbətində onunla mum dəyişirik, satırıq və s. Yəni, bura hopmuş bizdə əksər arıçılar var, deyir ki, amitrazla, deyir, bipinlə arını çimizdirir. Bizdə dədəm babana qoyunu çimizdiriklər də, vanilin etmişlər qoyunu, niyasta olunan zatlar, indi bunlar arını çimizdirir. Həmin amitraz yuyulmayan maddələrdir. Baxın, oksalitdir, formikdir, bunlar yuyulan maddələrdir. Bunların qalıntısı qalmır. Bunlar uçur, gedir, buxarlanır, gedir. Amma kimyəvi maddələr yuyulmayan maddələrdir. İstər amitraz olsun, fluvalinat olsun, flumetrin olsun, bunlar yuyulmur. Bunlar illərlə oradan qalır. Bax, illərlə həmin maddələr orada qalır. Maddə zəifləyir, maddənin təsiri zəifləyir, amma oradan təmizlənmir. İndi orada hansı proses baş gedir? Orada yumurta çatlayandan sonra yumurta sürfə mərhələsinə keçir, sonra pup mərhələsinə keçir. Orada olan
kimyəvi maddələrin qalıntıları, o bax mən ki dedim, o absorpsiya prosesi var ki, sorulma, udulma prosesi sürfələrin hemolimfasına keçir. Keçir sürfənin hemolimfasına. Maddələrin orqanizmə daxil olması 3 yolla baş verir. Misal ki, biz insanlara, yad maddələr bizim orqanizmamıza nə cür daxil olur? 3 yolla daxil olur. Qida ilə, tənəffüslə, misal ki, bir də dəri ilə daxil olur bu. Mesela bizim ağrıyan bir nahiyəmizə həkim ora bir dənə maz yazır, bir dənə krem yazır. Biz o mazı o dəri nahiyəmizə sürtürük. Orada sorulma prosesi keçir. O dərmanın aktiv maddəsi bizdə dəri vasitəsilə sorulur, bizim qanımıza keçir. Arılar sürfə mərhələsində hələ onların o orqanizmin masında o skeleti formalaşmamış. Onların birisi arının skeleti onun xaricində olur. Onun fitin təbəqəsi onun skelet funksiyasını yerinə yetirir. O sürfə mərhələsində o nazik pərdə olanda həmin o maddələri o sürfə oradan sorur. İstər amitraz olsun, istər antibiotik qalıqları olsun, o keçir arının orqanizmasına, hemolimfasına keçir. Yəni, o da gələcək nəsillərin ömrünün az olması, birbaşa onların, misal üçün, bir məqalədə deyilir ki, arının hemolimfasından birisi də şərafların qanına hemolimfa deyirlər də, rəngsiz oranı. Onların qan analizində, hemolimfasının analizində misal üçün, orada amitraz tərkibli və yaxud bir çox antibiotiklərin qalıqları çıxır. Orada, arının hemolimfasının analizində. Yəni, bir çox arıçılar, ana keçməzlə işləyən arıçılar, ana keçməzlə qara ramkalar asan formada çıxdaş olur. Çünki onun üstünə mərtəbə qoyuruq biz. Adətən yuva ramkaları yuxarı daşınır. Normal ramkalar, ağ ramkalar yuvaya yendirilir. Və bal süzümündən sonra o ana keçməzin üstündə olan şanlar, korpusda olan ramkalar götürüb əridilir. Hər il yuva ramkaları dəyişdirilməlidir, hər il. Çünki bütün problemlər, bu gənək xəstəliyi ki, varroa gənəsi ki, bizə nə qədər problem törədir, onun qədər də ikinci bir problem qaralmış ramkalardadır. Bütün, yenə deyim, infeksiyalar, viruslar, bütün mikroblar hamısı o qara ramkalarda toplanır orada. Və yaxud, mən həmişə deyirəm, Azərbaycanda ana arının qəfəslənməsi, izolyatorun tətbiqi və təbliği, yəni bu işin memarı xəyaldır, Xəyal Qarayevdir. Allah ondan razı olsun. Misal üçün, izolyatorla işləyən arıçılar çox xazanlıqla, deyək ki, ana keçməz tətbiq eləmir, nəzərdə tutmayıb ana keçməz tətbiq eləməyə, amma izolyatordan istifadə edəcək. O son mərhələdə ana arıların izolyatordan ki, o tam balasız dönəm yarandı, bal süzüldü, bu ramkalar arıçının əlinin altında olur. Oradan istədiyi ramkanı götürə bilər. Niyə? Çünki bala yoxdur. Az miqdarda, əgər orada bal varsa, onu da süzə bilər. Yəni, izolyatorun bizə saxladığı üstünlük yoxdur. Qara ramkalar asanlıqla izolyator vasitəsilə götürülür. Və yaxud ana keçməz tətbiqində qara ramkalar yuxarıya çəkilir, yuva normal ramkalarla komplektləşdirilir. Misal üçün, biz çox gedirik də arıxanalara, ora-bura. Sizin inandırıram, elə arıxanalar var ki, orada elə vəziyyət var ki, yəni orada o balın bıçaqla kəsib, barmağla kəsib, dilinə sürtmək istəmirsən də, elə bir irgənc, elə bir mundar durum var orada. Bax, elə bir vəziyyət var o arıxanalarda, orada problemdə başdan aşır. Çünki yuva ramkalarını dəyişmirlər. Azərbaycanda ən çox yayılan xəstəliyin biri askosferoz xəstəliyidir, birisi göbələk xəstəliyidir. O mikroskopik göbələkdir, onu sürfələri daşlaşdırır. Bütün problemlər o qara ramkadadır. İndi Hüzur müəllimə də söhbət elədik o barədə. Onu biz atırdıq ana arının üstünə. Ana arı genetik daşıyıcıdır, ana arı genetik daşıyıcı deyil. Problem ana arıda deyil, problem buradadır. Ağır formada askosferoz keçirdən arı ailələrində ramkalar dəyişəndən sonra həmin xəstəliyin orada ittifatmasını görürük. Yəni ki, o sürfələri görmüşsünüz, daşlaşan sürfələrin iki rəngdə olur. Biri ağ rəngdə olur, bir göy qara rəngdə olur. Orada artıq iki xəstəlik qarışıq gedir. O askosferozdan aspergilyoz orada qarışıq gedir. Onun lap ağır formasında aspergilozda şanın üzü kiflənir. Biz onu üfürən zaman o dağılır.
Arı xəstəliklərinin içində yeganə bir xəstəlik, tək xəstəlik aspergillozdur ki, insan ona yoluxa bilir. Yuxarı tənəffüs yolları zədələnir. Həm də Bəli, həm də əgər insan aspergilloz xəstəliyinə yoluxursa, yəni 100% müalicə olunmur. Ən yaxşı halda 80% müalicə olar. Çünki çox qorxulu, təhlükəli xəstəlikdir. Aspergillozla əgər bizi yoluxdurarsa, bir dənə arı xəstəliyi var insana yoluxan, o da aspergillozdur. Bütün problemlər qara ramkalardadır. Yəni, bu qədər sadə, bu qədər bəsit bir mövzudur. Haqqında da çox danışmaq ehtiyac da görmürəm, ehtiyac da duymuram. Yəni, sizin arınızın sağlam olmasını istəyirsinizsə, bir çox əsasən, misal üçün, invaziyanı canlılar törədir, gənələr törədir. Amma infeksiyanı sporlar, ibtidailər törədir. Həmin ibtidailərdən, həmin ibtidai bir hüceyrəli orqanizmlərdən qorunmaq üçün, onların fəsadlarından qorunmaq üçün mütəmadi olaraq ildə bir dəfə kifayət edir. İldə bir dəfə yuva ramkalarını çıxartmaq lazımdır. Yuva ramkalarını çıxardıb əritmək lazımdır. Yəni, yuva ramkalarına, qara ramkalara qarşı mütəmadi olaraq əgər biz onu çıxardarıqsa, ona qarşı mübarizə apararıqsa, biz bir çox xəstəliklərdən də, infeksiyon xəstəliklərdən də sığortalanmış oluruq. Yəni, bu qədər. Mən bu qədər müsaadə təşəkkür edirəm. Təşəkkür edirəm. Siz onu belə biraz yüngül formada deyirsiniz ki, bunun haqqında valla hər şeydə gəniyə mübarizədə qəfəsdən danışırıqsa da, bunun da xəstəliklərə görə hər səfər bunu qeyd etmək lazım ki, arıçılarda biraz, nə deyim, qara rankaya diysinmək bir içində hissi olsun, nə bilim, nəsə bir ona qarşı bir nifrət yaransın ki, o pəyək xəstələ dedimi, astrofiloz xəstəliyi olan arıxanada, məsələn, 20 arıda deyək ki, onu dəyişirilib, əlamət görsənir. Ayrıca, müalicə xəstəlik, bütün xəstəliklərin daşıyıcısı qara ramkalar. Qara ramkalar Əsas gigiyenasıdır da, arı ailələrinin əsas gigiyenası qara ramkalardadır. Söhbət, misal üçün, bu ramka istifadəyə yararlı ramkadır. Mənim əlimdəki ramka qara ramka deyil. Eldəniz, bir dəqiqə bura gəl. Yanımda dur. İşığa tuturam. İşıq keçirsizliyi var mı? Bu yararlı. Bizi bu biraz narıncı qəhvəyə görükə bilər. Tam keçirdirmir. Amma elə ramkalar var ki, siz onu günəş şüasına tutarsınız, orada probka var. Problem bax o ramkalardadır. Onu tutun günəş şüasına, probka varsa, işıq şüanı boşlamırsa, məhv eləmək lazımdır. Çox düz buyurursunuz. Elə adamlar 10 illər ramkanı saxlayırlar. İlk adamlar. Allah olsun. Sual var İlqar müəllim. İlqar müəllim, sual var. İlqar müəllim, bir şey də deyim. Qara ramkalar da yenə izolyatorun böyük rolu, böyük köməyi var. Çünki balasız devirdə onları sıxtaş eləmək daha rahatdır. Onun evində, amma keçməzlə çıxarlar. Yəni da izolyatorla çıxarlar. Ən rahat variantı mən deyərdim ki, Bunun ən yaxşı çıxdaşı izolyatordur. Çünki alt-üst mərtəbəni ikisini də idarə edə bilirsən. İdarə edə bilirsən. Bunun götürülməsinin ən asan variantı izolyatordur. İkinci variant da şeydir, ana keçməzdir. Çünki ana keçməzin tətbiqində yuva komplektləşdirilir. Qara ramkalar ikinci korpusa qalxır, ana keçməzin üstünə qalxır. Baz sümündən sonra götürürük. Ondan asan variant, sizin dediyiniz kimi izolyator. Yəni bu qara ramkaların çıxdaşından bir çox infeksiyon xəstəliklərdən biz qorunmuş oluruq. Yəni buna arıçı mütəmadi olaraq, davamlı olaraq buna fikir verməlidir. Qara ramkalar, bütün infeksiya mənbəyi, bütün mikrop, bütün sistem burada oturur. Evet, bu qədər. Təşəkkürlər İlqar müəllim, çox sağ olun. Sağ olun İlqar müəllim. Vacib şərtlərdən biridir. Daş olmasına. Dəyərli həmkarlar, gün gedir, vaxt uzanır. Deməli, sonuncu məsələmizi deyim, mən qrupa atmışdım. Yəqin ki, çoxlarınız ya yolda olubsuz, ya oxumuyubsuz. Biz keçən dəfə danışmışdıq ki,
arıçılar adından Azərbaycan dövlət orqanlarına bir müraciət hazırlayaq. Mən bugün biraz gecikdirməkdə məqsədim oldu ki, keçən dəfəki çəkilişlərimizə baxdım, orada səslənən təklifləri komplektləşdirdim və belə bir sənəd sizin müzakirənizə təqdim eləmək istəyirəm və ortalığa qoymuşdum orada layihə formasında və İndi mən oxuyacağım, xahiş edirəm, yəni ona bir tənqidi yanaşaq və nə əlavəniz, nə qeydləriniz varsa, mən məsəl üçün Fariz müəllimlə bayaq bir söhbət edəndə öz-özlüyümdə bir fikir yarandı, onu da bura təklif edəcəm ki, Azərbaycan Aqrar Universitetinə Arıçılıq fakültəsinin yaradılmasını da biz dövlət orqanlarımıza təklif edək bər başdan. İndi mən istəyirəm o müraciəti oxuyam, ondan sonra sizin münasibətinizi Azərbaycan Respublikasının Baş Naziri cənab Əli Əsədova, Sürəti Kənd Təsərrüfat Naziri cənab Məcnun Məmmədova, Sürəti Dövlət Məşğulluq Agentliyinin sədri cənab Sadiq Əliyevə, Sürəti Ekologiya və Təbii Sərvətlər Naziri cənab Muxtar Babayevə, Qərb bölgəsində fəaliyyət göstərən bir qrup arıçı tərəfindən müraciət. Hörmətli cənab Baş Nazir, Qafqazda, o cümlədən Azərbaycanda arıçılığın tarixi xeyli qədimdir. Ölkəmizin bu sahədə əsrlərə dayanan ənənələri və təcrübəsi var. İqtisadiyyatın və ekologiyanın mühüm sahələrindən birini təşkil edən arıçılıq son dövrlərə qədər daha çox elmi deyil, praktiki bilik və vərdişlərə dayanaraq ayaqda qalıb. Sevindirici haldır ki, son illərdə arıçılığın inkişafı ilə bağlı bir sıra mühüm addımlar atılıb və atılmaqdadır. O cümlədən özməşğulluq proqramı çərçivəsində gənc arıçılara dəstək məqsədi ilə arı ailələrinin paylanmasını çox müsbət və faydalı addım olaraq qiymətləndiririk. Xüsusən Yuxarı Qarabağ və Şərqi Zəngəzur bölgəsinin işğaldan azad olunduğu son 5 ildə arıçılıq sahəsinin inkişafı üçün yeni imkanlar açılmaqda və yaradılmaqdadır. Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevin Azərbaycan balının biletləşməsi ilə bağlı göstəriş verməsi bu sahənin inkişafı üçün yeni stimul və imkanlar yaratmaqdadır. Hörmətli cənab Baş Nazir, bütün sadaladığımız müsbət tendensiyalarla yanaşı təəssüflə qeyd edirik ki, son illərdə bu sahədə bir sıra kəskin çatışmazlıqların olduğu açıq görülməkdə və təsərrüfat fəaliyyətimizdə hiss edilməkdədir. Xüsusən son illərdə ölkə ərazisində arı ailələrində xəstəliklərin artması, müxtəlif bölgələrdə böyük arıxanaların məhv olması arıçı fermerlərə ciddi ziyan vurur. Əsasən son 50 ildə arıxanaların kabusuna çevrilmiş varroa gənələri və onların təsiri ilə yaranan digər virusoloji xəstəliklərin kəskin artması arı ailələrinin məhv olmasına səbəb olur. Bundan başqa, ölkəyə gətirilən dərman preparatlarının və digər profilaktiki vasitələrin əksər hallarda standartlardan kənar tərkiblərinin mövcudluğu xəstəliklərlə mübarizədə çətinlik yaradır. Həmçinin arı xəstəlikləri və viruslarla bağlı mübarizədə fermerlər əsasən öz praktik və nəzəri təcrübə və biliklərinə dayanaraq mübarizə aparmağa çalışırlar. Ölkəmizdə bu sahədə peşəkar bir laboratoriyanın mövcud olmaması biz arıçılara çoxsaylı problemlər yaradır. Belə bir hal isə mövcud olan xəstəliklərin köklü müalicəsini mümkünsüz edir. Xəstəliklərlə mübarizə hər arıçının öz seçiminə buraxılır. Diqqətinizə çatdırmağı vacib saydığımız nüanslardan biri yuxarıda da qeyd etdiyimiz kimi özməşğulluq proqramı çərçivəsində gənc arıçılara dəstək məqsədi ilə paylanılan arı ailələrinin sağlamlığı əksər hallarda qənaətbəxş olmur. Son illərdə bu fəaliyyət çərçivəsində arı ailələrinin Respublikanın müxtəlif bölgələrindən toplanaraq paylanması nəticəsində bir sıra baytarlıq və biotəhlükəsizlik problemləri yaranmaqdadır. Fərqli bölgələrdən gətirilən arılarla birlikdə tropik gənə, varroa, destruktor, nozematoz, Amerika və Avropa çürüməsi kimi xəstəliklərin sürətlə yayılması müşahidə olunur. Arıçılığın inkişafı üçün ən əsas faktorlardan biri olan örüş sahələrinin olmasıdır. Bunun üçün tək dağ meşə masifləri və ya əkin sahələri kifayət etmir. Fikrimizcə şəhərlərimizdə, rayon mərkəzlərində, park və yaşıllıqlarda, magistral yollarımızın kənarlarında təəssüf ki, arılar üçün faydalı bitki və ağaçların əkilməməsi də arıçılığa mənfi təsir edir.
Son illərdə bu sadaladığımız proseslər nəticəsində ölkə üzrə arı təsərrüfatlarında arı ailələrinin təxminən 50%-ə qədəri məhv olmuşdur. Bu vəziyyət isə yalnız arıçıların maddi itkiləri ilə məhdudlaşmır. Arı ailələrinin məhvi kənd təsərrüfatında tozlanmanın azalmasına, meyvə və tərəvəz məhsuldarlığının aşağı düşməsinə, həmçinin ekoloji tarazlığın pozulmasına gətirib çıxaran həyəcan verici haldır. Cənab Baş Nazir, hörmətli nazirlər, bu sadaladığımız problemlərin həllinə yardımcı olmaq üçün dövlət orqanlarımıza və aidiyyatı qurumlara aşağıdakı təklifləri verməyi özümüzün vətəndaşlıq borcu hesab edirik. 1. Arı ailələrinin kütləvi tələfatı ilə bağlı elmi tədqiqat işlərinin aparılması və nəticələr əsasında mübarizə tədbirlərinin gücləndirilməsi məqsədi ilə laboratoriyanın yaradılması. 2. Gənc arıçılara paylanacaq arı ailələrinin yalnız xəstəliklərə qarşı tam baytarlıq yoxlamasından keçmiş sağlam və sertifikatlı təsərrüfatlardan təmin olunması. 3. Respublika ərazisində satılan dərman və profilaktik vasitələrin tərkiblərinin standartlara uyğunlaşdırılmasına nəzarət. 4. Respublikanın hər yerində yaşıllaşdırma məqsədi ilə əkilən ağac və bitkilərin arıçılıq üçün faydalı çiçəkli və şirəli növlərinin seçilməsi dövlət tərəfindən bu sahəyə əlavə yatırım, yardım və stimul olardı. 5. Bölgələrimiz üzrə yerli arı cinslərinin seleksiyası və xarici cins arıların yerli şəraitə uyğunlaşdırılması üçün elmi və praktiki infrastrukturunun yaradılması. 6-cı da mən özlüyümə və Fariz müəllimlə danışanda bir qərara gəldim ki, 6-cı olaraq da salmaq olar ki, Azərbaycan Aqrar Universitetinin bazasında arıçılıq fakültəsinin yaradılmasını buraya müraciət eləmək olar və sonunu bitirim. Ondan sonra da təkliflərinizi alaq. Bu sadaladığımız məsələlərin həlli fikrimizcə ölkəmizin arıçılıq sektorunun dayanıqlılığını, kənd təsərrüfatı məhsuldarlığını və bioloji təhlükəsizliyi və ekoloji tarazlıq və müxtəlifliyinin qorunması baxımından son dərəcə vacibdir. İnanırıq ki, illərini bu sahəyə həsr etmiş biz arıçıların bu təklifini anlayışla qarşılayacaq və yaxın zamanlarda həllinə dəstək verəcəksiniz. Hörmətlə, Qərb bölgəsi arıçıları adından imza edənlər kimlər olacaqsınız? Çox suallarım var. Buyurun. Çox gözəl ahəngləri müraciətdir. Çox sağ olun, hamınız razıyət çəksin. Amma bir xahişim də var. Elə biz bəzən elə olur ki, Aqrar Universitetdə təhsil almaq kimin üçün gec olur, kimin üçün çatır, çatmır. Regionlarımızda peşə məktəbləri var. Məsələn, peşə məktəblərindən ibtidaidən Məsələn, Tovuzda var. artıq Qəbələdə var, bizim dostlar. Tovuzda da var artıq, açılıb orada arıçılıq. Məsələn, Görünboyda peşə məktəbi var, yoxdur. İstəyər ki, orada da olsun. Gəncədə də olsun. 2 ildən 3-cü il arıçılıqdır. Sadəcə olaraq nə tərəfdə? Hər bir rayonda peşə məktəbinə təcrübəli arıçılarla müqavilə bağlayıb orada dəstək almalıdırlar. Gedir, kitab üzərində imtahan verir, gəlirlər, təcrübə yoxdur, heç bir gəlirlər, təcrübə yoxdur, heç bir gedə bilmirlər. Müəllimlərin heç bir təcrübəsi yoxdur. Çox doğru. Çox doğru. Başqa? Buyurun, müraciətdə tropik gənəsi yazılıb, onu xahiş edilən tam olaraq yazarsınız. Tropilapis adı yazılır. Tropilapis. Onu, onu dəyişərsiniz, zəhmət olmasa. Google'dan axtarıb dəqiq yaza bilərsiniz. Siz orada laboratoriyanı qeyd edirsiniz, laboratoriyanın yaradılması. Respublikada yəni laboratoriyalar çoxdur. Orada işləyəcək bir mütəxəssis yoxdur. Həmin laboratoriya şərh yaratmaq bilədir. Xarici ölkələrdə hazırlıqlı mütəxəssisləri orada yetişdirib cəlb edir. Biraz sakit olalım ki, bu təklifləri dinləyək. Başqa? Bu kişi tenisdə kimsə Və mən sonda bir şey deyim ki, buyur mənim, buyur. Müraciətlə bağlı bir şey demək istəyirəm ki, verdiyiniz təklifləri də oraya əlavə olunandan sonra qrupa atacam və imza vərəqələri var da, dövlət orqanlarına petisiya forması var. O imza vərəqələrində mən qrupa atacam. Lütfən hər rayondan bir nəfər onu üstlənsin, çap eləsin və mən məsələn gələcəm yekun olanda Qazaxdan götürüb Tovuz, Akstafa
Şəmkir götürəcəm, oradan da gedək Fariz müəllimin yanından, Goranboy da oradan Fariz müəllimə yollasın. Bir yerdə o şeyi skan eləyim, göndərək, elektron versiyasını, lazım olsa poçtla da o islah imzalarımızı da göndərərik. Və Fariz müəllim bir təşəbbüsdə də bulundu ki, bu müraciətin standart formasını lazım olarsa Cənub bölgəsində və ATAX Azərbaycan Arıçılar Birliyi, yəni nə qədər çox geniş bir əhatə dairəmiz olsa, inanıram ki, o qədər də bir nəticələrimiz də tez olacaq. Təşəkkür edirəm hər birinizə, sağ olun.